Gəl. 7 sotun içində Mərdəkanda bir dənə sənə super bir dənə ev göstərirəm. Sənəddə Şuvalandı düzdür, amma yer olaraq biz Mərdəkan bilirik. Çünki Mərdəkanın düz yanındadır. Hovuzun gözəlliyinə bax. 10 metr uzunluğu, 5 metr enində. Daşma tipli hovuzu. İçindəki kafellərə bax. Gəl. 50 kvadratlıq söhbətgah. Qışda da otur, yayda da. Allah olmayanlara nəsib eləsin. Manqal. Qısa olduğu üçün çox ətraflı çəkməyək. Uzun videonu, tam videonu görmək istəyirsənsə YouTube kanalına da keçid eləyə bilərsən. Evə bax, hər tərəfdən həyata çıxışları var. Əla. Gəl keçək evə. Bu evə 240 kvadrat gəl. 55 kvadratlıq zal. Hər tərəfi pəncərə, şüşə. Görüntü möhtəşəmdir. Ümumi sanitar qovşağı. Bir yataq. Çamaşırxana. 30 kvadratlıq mətbəx, həyata çıxış. Geniş xol. İkinci yataq, həyata çıxışı var. Tavanın hündürlüyü 4 metr. Üçüncü yataq, özünün sanitar qovşağı. Hündürlüyünə bax, 2 metr 80 santim. Əla. Dördüncü və sonuncu yataq, özünün sanitar qovşağı, həyata çıxış. Bəyəndin? Bəyəndinsə like elə. Qiymət 595 min manat. Allah sənə bundan daha gözəl evlər nəsib eləsin. Hələlik.